Amerika Birləşmiş Ştatlarının Beynəlxalq İnkişaf Agentliyi və Azərbaycan hökumətinin birgə gerçəkləşdirdiyi Azərbaycanda rəqabət və ticarət layihəsi yekunlaşıb. 22 milyon dollar məbləğində büdcəyə malik olan və 3 il davam edən layihə Azərbaycanda daxili biznes mühitinin inkişaf etdirilməsinə, azad və şəffaf ticarət mühitinin yaradılmasına və kənd təsərrüfatında dəyər zəncirinin inkişafına kömək edib. As I mentioned in my speech, there's been many successes of the project. Bu layihədən faydalanan tərəflər çox şaxəlidir. Bu layihədən daha çox özəl sektor, xüsusilə də fermerlər və kənd təsərrüfatı məhsullarının emalçıları çox faydalanıblar. Bu layihə çərçivəsində bir neçə məhsul üzrə fermerlər emalçılarla yaxından əməkdaşlıq edib. Bizim əməkdaşlıq etdiyimiz bəzi fermerlər öz istehsallarını 200%-ə qədər artırıblar. Bəzi məhsulların emalçıları öz ixracatlarını 60-70% artırıblar və bu çox gözəl nailiyyətdir. Layihənin bağlanış mərasimində iştirak edən Amerika Birləşmiş Ştatlarının Azərbaycandakı səfiri Richard Morningstar Amerika Birləşmiş Ştatlarının Azərbaycanın Ümumdünya Ticarət Təşkilatına üzv olmasını dəstəklədiyini deyib. Azərbaycanın Ümumdünya Ticarət Təşkilatına üzvlük sahəsində əldə etdiyi uğurları xüsusi qeyd etməliyəm. Ümid edirəm ki, iki tərəfli danışıqlar yaxın zamanda bitəcək. Ümumdünya Ticarət Təşkilatına üzvlük iqtisadiyyatın qeyri-neft sektorunda da inkişafına dəstək olacaq. Has its own stake because it's co-financing. Qeyd edək ki, iki ölkənin birgə həyata keçirəcəyi yeni layihə üzərində iş gedir. Layihənin 50%-ni Azərbaycan, 50%-ni isə Amerika maliyyələşdirəcək. Nərmin Əhmədli, Şöhrət Babayev, Yurd Xəbər.